Salam, Real İntervi efirdədir. İyul ayının 21-dən 23-nə qədər bütün Qafqazın şeyhi, Qafqaz Müslümanları İdarəsinin sədri Şeyh Rüstəm Hacı Allahşükür Paşazadənin rəhbərliyi etdiyi Azərbaycan nümayəndə heyəti Gürcistanın paytaxtı Tiflis şəhərində rəsmi səfərdə oldu və səfər çərçivəsində Gürcistanın Patriarxı 2. İlya, Başnazir İraki Qabriyaşvili və digər dövlət və hökumət rəsmiləri ilə görüşlər keçirildi. Hacı Allahşükür Paşazadə bizə məhz səfərin əhəmiyyətindən danışacaq. Şeyh Hazretləri, bir məsuldar görüşü səfəri arxada qoydunuz və əslində həmişə biz sizinlə bu son görüşlərimizdə mən həmişə başlayıram yanvar ayından. Yəni yanvar ayında ki siz Roma Papası ilə görüşdünüz, sonra Fransada keçirilən dinlərarası dialoq konfransı. Yəni bu Gürcüstan səfəri də əslində elə yanvar ayından başlanan prosesin, dünyəvi prosesin bir tərkib hissəsidir. Və burada da çox maraqlı bir məqama rast gəldik ki, yəni sizin keçirdiyiniz görüşlərdə həm din xadimləri, həm dövlət xadimləri ilə eyni müstəvidə perspektivlər müzakirə olundu. Gürcüstanla tarixi əlaqələrimiz, bugünkü strateji münasibətlərimiz müzakirə olundu. Necə dəyərləndirirsiniz? Bismillahirrahmanirrahim. Mən bu ziyarəti mən çox mühüm dəyərləndirirəm. Mənim bura gəlişimdə mən hiss elədim ki, Gürcüstan xalqı ilə Azərbaycan xalqının olan münasibətləri, istər dövlət rəhbəri səviyyəsində, istərsə xalq səviyyəsində bu göstərir ki, həqiqətən də bu iki xalq bir-birinə baxmayaraq ki, dilləri ayrıdır, bəzən dinləri də ayrıdır, amma bizi birləşdirən bir qardaşlıq, dostluq münasibətləri var. Bunun bünövrəsində Ulu Öndər Heydər Əliyev cənabları qoymuşdu, hələ Sovet dövründə bir növ o Qafqaza aqsaqqallıq eləməyi bacarırdı. Bu münasibətlərdən əlbəttə ki, dövlət münasibəti, dövlət rəhbərləri münasibətindən xalqın arasındakı olan münasibətlər də inkişaf edir. Xüsusən ən ağır günlərdə, çətin günlərdə Azərbaycan öz haqqı işini bərpa eləyəndə, torpaqların sərhədlərini bərpa edəndə Gürcüstan Azərbaycanın yanındaydı və Azərbaycanı dəstəkləyirdi. Biz çox minnətdarlığımızı bildiririk ki, Gürcüstan dövləti yeganə bir dövlətdir ki, hansı ki, o öz sərhədindən Ermənistana heç bir silahın keçməsini imkan yaratmadı. O bir daha bizim dostluğumuzu daha da qüvvətlendirdi. Ona görə də mən bir şeyh kimi, dini lider kimi ben Gürcüstan rəhbərliyinə, xalqına öz minnətdarlığımı bildiririm. Və həm də strateji tərəfdaşlıq var, yəni iki tərəfli, həm Azərbaycan, həm Gürcüstan arasında iqtisadi, siyasi münasibətlər yüksək dərəcədə inkişaf edir. İlham Əliyev cənablarının bu günləri Gürcüstanın baş naziri ilə qardaşlıq, dostluq münasibətləri də mühüm rol oynayır bu məsələdə. Parlamentlər arası əlaqələr, yəni xalq diplomasiyası burada inkişaf edir. Həm də bizim patriarx cənabları ilə dostluğumuz. Demək olar ki, 42-43 ildir ki biz dostluq edirik. Sovet dövründə hələ biz bir-birimizdən dostluq eləyirik, həmişə bir-birimizə yardım eləmişik, kömək ilə göstərmişik. Və mən də həmişə Gürcüstanın torpaq, ərazi bütövlüyünü mən Azərbaycan xalqı həmişə dəstəkləyib və mən də dəstəkləmişəm. Beynəlxalq təşkilatlarda Azərbaycan Gürcüstanı müdafiə eləyib, dəstəkləyib və onun hüquqlarını dəstəkləyib, onlar da dəstəkləyiblər. Və mən şahid olmuşam ki, bəzən elə olub ki, erməni kilsəsi və xristiyanlar bir tərəfdə olub, mənlə patriarx xristiyan olsa da mənim yanımda dayanıb və məni müdafiə edib. Çünki bizim işimiz Azərbaycan işi, haqq işi olub. Bugünləri bura dəvət eləməsi də patriarx həzrətlərinin bir daha bu münasibətlərin demək olar ki, baxmayaraq ki, yaşı çoxdur, 90-a yaxın yaşı vardır. Amma onun məni istəməsi, mən də gəlib onu gördüm, mənə özünün ən yüksək ordunu verməsi. Bəli, mən onun səsini soğuduracaq, dostluq ordunu. Dostluq ordunu. Bu dostluq ordunu dostluğumuzun tərənnümüdür. Bəlkə də hamısını orada tərənnüm edə bilmədilər, bilməmişik. Bizim qəlbimizdə bir-birimizə olan münasibətimiz
zilfikre çünkü dünyada böyle lider tapmara bir şey. Müslüman dini lideri ya Hristiyan dini lideri. Ben aksakal kim onun evet. elini öpürem. Ama o da elimi çekip benim elimini öpür. Burada bir kardeşlik var. Ben prezidentle görüşte, parlamentle görüşte elbette ben teşekkürümü bildirdim Gürcistan devletin rehberliğine ki burada Azerbaycanlılar için bu şeraiti yaratmıştır, imkaniyeti yaratmıştır ki onlar ölüleri rifahla ve bütün dini akidelerini yerine getirebilirler. Şeyh Hazretleri, siz görüşlerinizde yani ister başnazirle, ister prezidentle, ister spikerle Gürcistan'ın son vaxtlar Azerbaycan ve Ermenistan arasındaki vasitəçiliğini xüsus qeyd etdiniz ve elbette ki bununla yanaşı siz mina problemini bildirirdiniz ve bunu təkcə Azerbaycanın, yol Cənubi Qafqazın problemi kimi diqqətə çatdırırdınız. Eyni zamanda məscidlərin dağıdılması, 65 məscidin yeri leksan edilməsi Qarabağda bu dəhşətli faktarı bir daha çatdırırdınız. Amma bir qədər əvvələ qayıdanda siz hətta görüşlərinizdə də deyirdiniz ki, bəli bizim erməni kilsəsinin rəhbəri ilə yəni dialoqumuz var idi, amma erməni tərəfi bunu yerinə yetirmədi. Amma indi vəziyyət dəyişib. Yəni bu diyalog Gürcistan'ın vasitəçiliyi ilə, Gürcistan'ın din xadimlərinin vasitəçiliyi ilə bərpa oluna bilər mi yenidən? Qafqazda bu dövlətlər müstəqil dövlətlər kimi öz müqəddərətini həll edirlər. Bu çox yaxşıdır. Bu yaxınlarda Xarici İşlər Nazirlərinin görüşü və ondan əvvəlki görüşlər bir daha göstərir ki, biz özümüz məsələmizi həll eləməliyik. Necə ki, Ali Baş Komandanın rəhbərliyi ilə bizim müzəffər ordumuz öz torpaqlarını özü azad elədi. Mən həm də erməni kilsəsini mən çağırardım, revanşistimə çağırmasın. Onlar heç, bəli, mən qeyd etdim ki, onlar insanlara silah götürməyi yox, qələm götürməyi öyrətsinlər, sülhə çağırsınlar, sülh möcüzələrini eləsinlər, qarşı durma yaratmasınlar. Din adamları bunu buna çağırmamalıdırlar. Və mən bunu bütün çıxışlarımda və hər yerdə də bunu dedim. Şeyh Hazretləri, siz Tiflisə gəldiniz və burada Azərbaycanlılarla da görüşdünüz, müsəlmanlarla görüşdünüz, bu idarənin problemləri ilə bir daha tanış oldunuz. Hərçənd uzun müddət bu problemləri bir yerdə həll etmişsiniz və bugün də sizin dəstəyiniz var. Amma bütün bunları Cənubi Qafqaz müsəlmanlarının problemlərini artıq sizin mənzil qərargahı Cenevrədə yerləşən Müsəlman Ağsaqqalları Şurasında demək imkanınız da var. Və maraqlıdır ki, bax siz orada istər Azərbaycan, istər Gürcistan, istər təmsil etdiyiniz digər Qafqaz xalqlarının ümumi dini məsələlərini necə qaldıracaqsınız? Yəni sizi ora üzv seçdilər və bu yaxında məktub da təqdim olundu rəsmi şəkildə. Yəni bu barədə istərdik açıqlayas planlarınızı. Bu çox önəmlidir buna görə ki, bir növ Azərbaycanı tanımaqdır. Azərbaycan xüsusən 44 gün qələbədən sonra, vətən müharibəsindən sonraki Ali Baş Komandanın rəhbərliyi ilə zəfərə yetəndən sonra elə bil dünyada yenidən açıldı. Dünya ictimaiyyətinə həm siyasi tərəfdən, həm iqtisadi tərəfdən, həm də deyə bilərəm ki, dini tərəfdən də yenidən açıldı. Bunun misal üçün, məsələn, mən özümlə götürürəm bu illəri. Yanvarın əvvəlində üç tərəfli görüş, Patriarx, mən, Qaragil. Misal üçün, ondan sonra Papa Fransiski Həzrətləri məni dəvət edir, onun dəvəti ilə mənlə görüşür, məsləhətləşmələr gedir və oradan qayıdandan sonra Türkiyədə, Türk dilli dövlətlərinin məşvərət şurasını yaratmaq istəyirik. Onun da demək olar ki, başlanğıcı biz başladık ve biz eləmişik onları. Vena'da Başı Multikulturalizm Mərkəzi ilə birlikdə böyük bir konferans keçirdik. Evet. Orada həm Hristiyan, Müslüman, Yahudi dinlərini onu da biz keçirdik. Fransa'da Avropa Şurasında yüzə yaxın dini liderlər var idi. Yeganə Müslüman dini lider məni dəvət eləmişdilər və mən orada iştirak edirdim. Öldə soruşdum niyə görə bir Azərbaycan deyir, bir Azərbaycanı tanıyırıq və Azərbaycan multikultural dövlət olduğuna görə biz Azərbaycanı seçdik. Başqa müsəlman dövlətlərini seçmədik. Gələndən sonra Abu Dhabi'də 400
yakın Müslüman dünyasının alimlerini yığmıştılar. Prezidiumda bir 20 nefer adam varsa biri de ben idim çıkışında. Oradan gayrından sonra Er-Riyad'da bütün dini liderlerin, Hristiyan, Yahudi birinci defa Saudiye'de böyle bir konferans geçti. O konferansta beşinci adam Azerbaycan'ın şeyhi çıkışılardı. Oradan gayrından sonra Boris Johnson'ın o dövrdelerle başnaziri davetiyle nazirler beni davet edildiler orada senada. Davet edildiler orada ben görüş geçirdim. Bugün de ben mesela indi onun davamı kimi Gürcistan'dayım. Böyle bakanda bu cür görüşler, konferanslar bu bir daha gösterir ki Azerbaycan'ın faaliyeti fakat iktisadi taraftan değil, evet. Hem de dini, manevi cihetten inkişaf edilir. Bu da Azerbaycan'a, onun rehberine ve İlham Aliyev canabalarının apardığı siyasetinin bəhrəsinin bu olmasıdır. Çok maraqlıdır ki, Pravoslav Kilisesi burada benimle xayiş edilir ki, gələcəkdə konferanslarda onları təmsil eləmək üçün siz vasitəçi olun ki, bili də davet eləsinlər, bil də olun. Mən söz verdim ki, gələcəkdə mən bu işi görəcəyim, sizə kömək eləyəcəyim. Yəni, bir növ Azərbaycan mərkəzə çevrilir, mənəvi bir mərkəzə çevrilir, multikulturalizm mərkəzi, İslam həmrəyliyi. Bunların hamısını bir daha göstərir ki, Azərbaycan inkişaf edir. Bütün sahalarda Azərbaycan tanınır, Azərbaycanla hesablaşırlar. Ve biz bundan faydalanmalıyız, istifade eləməliyiz. Şəkətlər, təşəkkür edirik Gürcistan səfərini və ümumiyyətlə son dövrün bu fəaliyyətini belə ətraflı şəkildə izah etdiyinizə görə minnətdarıq.